adam çok hiddetlenmişti. Keçen mahkemede biz buradaydık. Biz eve gidip TikTok'u açarken biz dehşete geldik onun ifadesinde. Adem Mehmet o katili müdafiye edilir ve deyip ki cemisi iki bıçak vurulup onun biri ölümcül olup. Bunu hamı bilir, bunu bütün Azerbaycan halkı bilir, videolarda da. Ve onun atası, emirleri onu götürüblər, onu yuvlar özleri elleriyle. O kesirlerin sayını da görüblər, vurulan ağır zərbələrin de sayını. Təxminən 7-8 ağır zərbə olub, bıçaq zərbəsi. Yerdə qalan kesirlər olub, bıçaq kesirləri. Vəhşicəsinə qətlə getirib. Sən tanınmış hüquqşünas, tanınmış, tanınan vəkilsən. Azərbaycan halkı səni tanıyor. Səni efirlərdə də görmüşük. Sən necə yalan danışa bilərsən? Sən necə bu halkdan utanmırsan? Sən necə bu analardan utanmırsan? Adi halkı neyləsin? Adi insanlar, sadi insanlar neler bilsin? Sən bizə nümunə olmalısın. Hə? Demək dövlət səni ocağın için seçib, belə bir qanun qayda varmış. Struktur belədir, onun da müdafiye edən olmalıymış. En katı caninin de. Sen bu yalanı deyirken bir vicdan, ne ki vicdan deyilen şeyi de kenara koyduk sende yoktu. Ki o katı caninin hakim, vekilini edirsen. Ve o yalan, o yalan bizi öyle hiddetlendirdi. O yalanı geri çeksin. Mahkeme devam etsin. Heç bitmesin bugün məktəbə, məhkəmə. Çünkü en ağır cezanı istəyir. Yaxşı, həmin dəqiqə niyə o qalxıqa görə gələni bəlir? Birinə qoymuşlar. Deyir də ki, biz hüquqa oxumazsa olur. Bizim də başımız sıxır, anlayışımız var. Adicə söyək silahı gəzdirmək özü maddədir. Bunu kimin başını anladı? Bu qoyda millətin başını anlatmaq olar. Halkın balasını o vəziyyətə qoyub, hansı qatili müdafiə edirsən?